Bakı Şəhəri üzrə Təhsil İdarəsi tərəfindən 27 sentyabr anım gününə həsr olunan ağac əkmə aksiyası keçirilib. 56 nömrəli tam orta məktəbdə təşkil olunan ağac əkmə aksiyasında Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva, idarənin müvafiq struktur bölmə rəhbərləri, məktəbin məzunları olmuş şəhidlərin valideynləri, müəllimlər və şagirdlər iştirak ediblər. Bugün bizim gənc nəsil şəhidlərimiz tərəfindən geri qaytarılan, qorunan torpaqları əkib becərərək çiçəkləndirmək missiyası ilə bugün ağac əkmə missiyasına qoşulub və bu torpağı, müqəddəs torpağı eyni zamanda şəhidlərimizi böyük hörmət və ehtiramla yad edir və məhəbbətlərini bildirirlər. Mən bugün burada iştirak edən iki şəhid anasına öz dərin hörmət və ehtiramımı bildirirəm, onların qarşısına baş əyirəm. Ağac əkmə aksiyası Bakı Şəhəri üzrə Təhsil İdarəsinin tabiliyindəki bütün məktəblərdə keçirilib. Anım gününə həsr olunan hər məktəbdə 44 ağac divizi altında paytaxtdakı ümumi təhsil məktəblərində yeni yaşıllıq zolaqları salınıb, çoxsaylı ağaclar əkilib. Tədbirin sonunda vətən uğrunda canlarını qurban vermiş şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib.